Bugün Xətai rayon məhkəməsində Bakı Prez Milli Agentliyinin rəhbəri Şəfəq Ağacanın məhkəmə prosesi keçirilib. Qeyd edək ki, Bakı Şəhər Baş Polis İdarəsinin yaydığı məlumata görə 5 saylı xəstəxananın qarşısında xüsusi əməliyyat keçirilərkən Şəfəq Ağacan həbs olunub. Ondan 62 büküm qurudulmuş marxan aşkar olunaraq götürülüb. Son zamanlar Şəfəq Ağacan öz rəhbəri olduğu sayt və YouTube portalında apteklərdə reseptsiz satılan dərmanlar haqqında silsilə video və yazılar yazırdı. Şəfəq Ağacan ona qarşı qaldırılmış cinayət işinin sifariş olduğunu və həbsxanada acıq aksiyasində başlayacağı haqqında məhkəmədən çıxarkən bildirib. Mövzunu diqqətdə saxlayacaq. Şəfəq xanım, özünüzü təqsiri bilirsinizmi? Şəfəq xanım, necəsən Şəfəq? 3 ay müddətində təqin can təqdiri oldu istifadə görə. Dəlimə deyirlər. Açdır elan edirsən Şəfəq xanım. Ağam. Hayda, yazı açıb. Qolundan suallarımızı verək də. Heç olmasa suallarımızı verək. Bağla qan. Bağladı gör mənim babamdan. Qoymadılar e sözümüzü deyək. Niyə elə elədilər? Niyə qoymurlar ki sözümüzü? Bu günlə sizlər bizə açdıq elanına, baxdı filiyası olaraq qoşuq. İndi gördünüz ki, ucaq oradan xəbəri gəlmişdi bu məhkəmənin o olub olmamağı istəyir 1 saat çəksin, 3 saat çəksin. O yuxarıdan ucaq xəbər gəlmişdi 3 ay, nə bilirdilər buna 3 ay və mən sizə deyirdim bayaqdan 3 ay verəcək, deyirdiniz hələ bilmək olmaz, bəlkə 1 ay oldu, nə oldu 3 ay oldu mən deyən çıxdı. Ucaq çünki hər şey qabaqçıdan planlaşmışdı. Planlaşmışdı, bəli, planlaşmışdı. Allah kömək olsun, Allah xatırlar. Sadəcə olaraq burada artıq xalqdan bizim xahişimiz xalqdan bizim xahişimiz edir ki, düzgün məlumatlar yazsınlar. Ən əsası xalqdan xahiş edirik ki, düzgün anlasınlar və şərh böhtən yazmasınlar. Bu sifarişlidir, bu 100% sifarişlidir. Ona görə də insanlardan, xalqımızdan Şəfəq xanıma kömək məqsədi ilə hər zaman məhkəməsində bura yığılmağı həmkarlarımızdan da xahiş edirik. Şəfəq xanımın heç bir günahı yoxdur. Bu şərlənib Şəfəq xanım gözəl işlərinə görə kimlərsə xoşlamadı, ona görə şərlənmiş idi. Son zamanlar onun belə deyək, apteklərdə keçdiyi reydlər, yəni onun narkotik vasitələrin və psixotrop maddələrin satışına qarşı keçirdiyi çəkilişlərə görə sizcə sifariş ola bilərdim? Bəli, hər şey ola bilər. Son zamanlar Şəfəq xanım haqsızlığa qarşı çox yazırdı, çox ifşa edirdi, ona görə gözləri götürmədi. Heç bir günahı yoxdur, duaları üzərsir gəlmir. Bir də bir şey soruşum. Bu, Məhərrəm Əliyev və Adil Əliyev qardaşlarının prosesləri var idi, bu torpaq zəbdirəmin. Onlardan ola bilərmi sifariş? Hər şey ola bilər. Hamı da hər şey gözləyir bu respublikada. Bütün xaricdə olan Azərbaycan Respublikasına qarşı iddiam olmalı. Nə verməyək? Hər yerə də verməyək. Yox, yox, doma deyir, mən onun üstündə durmaq. Gərək yemiş. Bir şey ki, hələ məhkəməyə gəlməmiş bunun xəbəri gəlir ki, 3 ay buna veriləcək. Mən sənə dedim, Raqib 3 ay söhbətini mən bilirəm. Gördüm, o məhkəmələr boş şeydir. Gətirdi, prosta hamı görsün, pakazlıqa kimi gəldi, saldılar, təzdən çıxaqlar apardılar. Qanun şah qanundur, unutma. Hər şey qanundur.